Sözel kardeşler, günleri həqiqətən də sevindirir ki, 2 kilometre yolumuzu düzəltmişik. Gördüyünüz kimi, bax maşallah olsun, bir növrəsi olmayan yeri asfalt örtüyündən tam ufraqda maşınla eləmişik. Qalan yerlər, bir növrəsi olan yerləri doldururuq, salat çurları hamısını, yolu enlətmişik, 6 metr yolumuz olur. İnşallah, imkanlı kardeşlerden bu kəndin imkanlı oğlanları çoxdur. Üzümü olarak tut deyirəm. Bizim 1 kilometre yolumuz kalır. Çok xahiş edirəm. Bu Allah'ın bu güzel ayında, Ramazan ayında bize kömək edin. Bu işimizi tamamlayın. Valla bizim adımızdır. Bizim kendimize gelen konaklar, kendimize gelen dostlarımız demesinler ki bu boyda kentdə yol yoktur. Valla burada hem dövlətə dayağıq, hem insanlara dayağıq. Dəstəyinizə də görə təşəkkür edirəm. Yəni nə kömək eləyirsiniz, Allah köməyiniz olsun. Yenə də yəni imkanınız varsa bizə kömək eləyin qardaş, biz bu asfaltı çıxardaq. 1 kilometr asfaltımız qalıb qardaş. Yəni kimin nəyə gücü çatırsa yenə kömək eləsin, yəni kartıma pul atsın. İnşallah çağın buyurun başa. Sağ olun. Dəstəyinizə görə təşəkkür edirəm.